Azərişıq Asociyonun əməkdaşları əraziyə baxış keçirən zaman təəssüflər olsun ki, yenə də bəzi abonentlər tərəfindən elektrik enerjisindən istifadə qaydalarının ciddi pozuntu halları aşkarlanıb. Belə ki, elektrik enerjisindən kənar xətlə istifadə, sayğacla müdaxilə, sayğac möhürlərinin pozulması halları aşkarlanaraq aktlaşdırılıb. Son günlər 19 belə faktla bağlı barələrində müvafiq tədbirlərin görülməsi üçün hüquq mühafizə orqanlarına müraciət olunub. Aşkarlanan qüsurlarla əlaqədar son faktları təqdim edirik. Paytaxtın Xətai rayon sakini Səmədov Rəşid fərdi yaşayış evinə məxsus sayğac keçən yükü qeyd etmir. Nəticədə müəyyən olundu ki, sayğacın daxilinə pultla idarə olunan qurğu yerləşdirilib. Paytaxtın Nizami rayon sakini Məmmədov Kəramət fərdi yaşayış evinə məxsus sayğac yerində yoxdur və işlədicilər şəbəkəyə birbaşa qoşulub. Bakının Xəzər rayon sakini Səfərov Nazim baxış keçirilən zaman məlum olub ki, abonentin fərdi koduna uyğun dövlət nişanlı sayğac yerində yoxdur. Əvəzinə, həmin kodda başqa sayğac quraşdırılıb. Xırdalanda Şükür və Rəfail Məmmədrizayev qardaşlarına məxsus ticarət obyektinə baxış keçirilən zaman məlum olub ki, obyektdə sayğac sxemindən kənar xətt daxil olur. Elektrik enerjisindən xəttdən kənar istifadə edilir. Sumqayıt şəhər sakini Nəcəfov Məhərrəmə məxsus obyektdə baxış keçirilən zaman məlum olub ki, obyektdə sayğac sxemindən kənar xətt daxil olur. Nəticədə müəyyən olundu ki, sayğac yanıb, işlədicilər şəbəkəyə birbaşa qoşulub. Bu sayı uzatmaq da olar, çünki son bir neçə həftə ərzində onlarla belə faktlar aşkarlanıb. Gördüyünüz kimi sayğacın giriş yuvasından birbaşa avtomata bölmüşdür, 6.8 amper. Gördüyünüz bu mantıqdə məxsusdur. Gördüyünüz bu böyük evə məxsusun sayğacda yuxarıdan kənar xətti var. Gördüyünüz kimi biz sayğacı təmiz söndürmüşük. Sayğacda heç bir yük yoxdur. Lakin abiyyətli razılıyoruz. İşləyir, həmsələyir. Calaq hissədən deməli kənar xətt götürülmüş. Hər hazırda kənar xəttdən 49 amper yük axır. 49 amper yük axır. Xətt deməli, bax bu xətt. Bu xətt. Damın altından obyektə daxil olur. Hər bir istehlakçı bilməlidir ki, uçot cihazlarına müdaxil olduğu zaman bu hal sayğacın yaddaş kartı tərəfindən qeydə alınır və laborator qaydada müasir proqramların köməyi ilə müdaxilənin tarixi və forması çox asanlıqla müəyyən edilir. Odur ki, bugün aşkarlanmayan qüsur yoxdur. İstehlakçılarımıza bir daha tövsiyə edirik ki, bu tip neqativ hallardan çəkinməklə qanun pozuntularına yol verməsinlər. Çünki bu kimi talançılıq faktları barədə hüquq mühafizə orqanlarının müvafiq qaydada bundan sonra da müraciətlər ünvanlanacaq. Hüquq mühafizə orqanlarına da təşəkkür edirik ki, anındaca müraciətlərə reaksiya verib tədbirlər görürlər. Qanunsuz yola başvuranların adları isə mütəmadi olaraq bundan sonra da mediaya təqdim olunacaq.